Noyabrın 1-də Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən, buludlu olacağı, yağış tutulacağı əsasən yağmursuz keçəcəyi gözlənilir, lakin gündüz yarımadanın bəzi yerlərində qısa müddətli az yağış yağacağı ehtimalı var. Milli Hidrometeorologiya Xidmətindən kanalımıza verilən məlumata görə, gecə və səhər bəzi yerlərdə zəif duman olacaq, mülayim cənub-şərq küləyi əsəcək. Havanın temperaturu gecə 13-17 dərəcə isti, gündüz 20-25 dərəcə isti olacaq. Atmosfer təzyiqi 768 mm civa sütunundan 760 4 mm cevəs tununa enəcək. Nisbi rütubət gecə 75-85%, gündüz 55-65% olacaq. Azərbaycanın rayonlarında havanın əsasən yağmursuz keçəcəyi, lakin gündüz bəzi dağlıq ərazilərdə ara-bir yağış yağacağı gözlənilir. Qısa müddətli leysan xarakteri olacağı, şimşək çaxacağı, qar yağacağı ehtimalı var. Gecə və səhər bəzi rayonlarda duman olacaq. Şərq küləyi bəzi şərq rayonlarında ara-bir güclənəcək. Havanın temperaturu gecə 10-15 dərəcə isti, gündüz 21-26 dərəcə İsti dağlarda gecə 5-9 dərəcə isti, gündüz 11-16 dərəcə isti olacaq.